insan dünyada yaşadığı müddət ərzində etdiyi əməllərə və danışdığı sözlərə cavab verməlidir Allahın huzurunda. Bunun adı hesab kitabdır. Qiyamət günü bəndə gəlir, sual edirlər ona, niyə boynuva bu vəzifə düşdü, əməl eləmədin? Niyə əməl eləməmsən? Bir də görsən, bəndə cavab verir orada ki, bilməmişəm, məlumatım olmayıb. İkinci sual verirlər, bəs niyə öyrənmədin? Bu bilmədin məgər cavabdır. Niyə öyrənmədin? Niyə boynuva düşən vəzifəni icra eləmədin? Baxın, bəzi məsələlər var, biz onları bilməliyik, vacib də oxumalıyıq. Şəriətin məsələləri ki var, məsələn, namazla bağlı, orucla bağlı, o məsələlər ki, bizim gündəlik vəzifəmizdir, onları icra edirik, o məsələləri biz fiqhi kitabdan açıb, əhkam kitabından açıb oxumağımız vacibdir. Öyrənməyimiz vacibdir. İndi ya biri danışsın sənə, ya açıb oxumalısan, bu sənin, mənim vəzifəmdir. Mən şəriətin o boynuma düşən vəzifələri öyrənməliyəm, kitabdan oxumalıyam. Amma təəssüf görsən, bu mövzularda biraz yüngül yanaşılır. Mən bir dəfə demişdim bunu. Bizdə adətən, Azərbaycanda desəm, adətən hamiyə şamil eləmirəm. Təqlid mövzusu telefonlandı, yəni yanlış demərəm. Yəni biz məsələ öyrənmək istəyəndə kitab açmaq biraz zəifdir. Kitab açıb oxumaq istəmirik. Gündə bir dənə fikir məsələ oxuya bilərik, öyrənə bilərik, ona məsələn yüngül yanaşır. Mən demirəm, ha, qarşı tərəfə sual verilməsin, vəzifə deyindi mənim kimi günahkar bəndənin də vəzifəsidir, sual versəz ömrümüzün axırına qədər bilsək cavab verəcəyik, ondan işim yoxdur. Amma istəyirəm, fərdi bir məsələlərə toxunun hamımıza ki, bu bizim vəzifədir, öyrənməliyik, oxumalıyıq. İndi qiyamət günü gələm Allahın ilahi səhnəyə, niyə əməl eləməmsən, bilməmişəm, qəbul deyil. Qəbul deyil, da sovet dönəmi deyil ki. O vaxtları məhdud idi, öyrənmək olmurdu, çətinlik idi. İndi üzvü atarəvə çevirsəm, bir dənə tələbə görəcəksən, şükür Allah'a. Ondan öyrənməliyəm, vəzifə borcumdur. Harun Rəşid bir dənə məclis qurmuşdu, İmam Musa-i Kazım əleyhissalamı çağırıb, suallar verirdi İmam Musa-i Kazım əleyhissalama. Gəldi, bir dənə də sual verdi, buyurdu, belə dedi, din nədir, dinə tərif ver. İmam qulaq asdı ona, qulaq asandan sonra sualına ki, din nədir, cavab verdi. Dedi, din, əhəd, isneyn, başlı saymağa, 1, 2, 3, 4, 5 sayır. Dedi, yandı axırda, Harun Rəşid baxdı imama. Dedi, mən səndən sual edirəm, din nədir? Sən mənə riyaziyyatdan danışırsan ki, 1, 2, 3 sayırsan, bunun mənası nədir? Sən neynirsən? Hesab kitab öyrədirsən mənə. Ondan sonra imam cavab verdi ki, Əmə əlimtə ənnəddin kulləhu hesabun. Bilmirsən ki, din başdan ayağa tam mənada hesab kitabın özüdür. Mən istədim, deyim sənə, yəni bir, iki etdiyin gün ərzində bütün əməllər qiyamətdə cavab verəcəksən. Bunu istəyirdim sənə deyim. Sən başa düşmürdün bunu. Odur ki, qiyamət günü hesab kitab var, sorğu-sual olunmalıdır. Amma bəzi mövzular var, onlardan bəzi məsələlər var, onlardan sorğu-sual eləməyəcəklər. Biraz rahatlaşdırın mövzunu. Deyərsən, hələ ki, cümə dediysən, o hesab kitab, başını çevirsən o tərəfə, bunun da hesab kitabı var, bir kəlmə ona söz deysən, bunun da hesab kitabı var. Ya biz neyiniyək? Evdən bayra çıxmayaq. Ya evdən bayra çıx. Amma diqqətlə, adam bismillahla Allahın adını deyə çıxa ki, ilahi günah eləməyəm. Bəzi məsələlər var, ondan hesab kitabı yoxdur, arxayın olun. Onlardan biri budur, Peyğəmbər buyurdu, bir insan ki, həcc üçün pul yığır, həccə pul xərcləyir, həccə gedir, oradan sovqat alır, gətirir evə, oradan üzük alır, gətirir kiməsə, hədiyyə alır kiməsə gətirir, orada həcc üçün pul xərcləyir, o pulun qiyamət günü sorğu sualı yoxdur, arxayın olun. Da sənə sual eləməyəcəklər ki, o həccə ki, məsələn, 4000 vermişdin, nə oldu? Da onun hesab kitabı yoxdur, rahat ol. Bu bir məsələ. Digər məsələ budur, hədisdir bu da, o da budur ki,
Kıyamet günü bütün pullardan sorgusal edecekler. Hara kardeşlerim? Bu sorgusal olacak. Ama bir pul var, onun sorgusalı yoktur. O hansı puldur? Fi sabilillah. Allah yolunda pul kardeşlerimsensə, onun kıyamet günü hesap kitabı yoktur arkayın ol. Bir şartla ki halaldan kazanıp harcayır. Halaldan kazanmak şart. Ve rahat olun, Allah'ın yolunda ne kadar pulumuzu harcadı söz, Allah dil hesap kitabı yoktur. Niye? Felsefesi nedir? Felsefesi budur ki, ben bunu Allah'ın yolunda harcadım. Özümü harcadım ki hesap kitabı eləsinler. Ben bunu verdim Allah'a. Elə bir müdür gəlir, işçisindən hesap kitabı eləyir. 500 manat pul var idi. İşçisi de ona ondan evvel 100 manatı vermişdi, 400 kalmışdı. Müdür gəlir, o 400 manatın hesab kitabını eləyir. Daha 100 manatı ondan soruşmur ki. 100 manatı alıb da bundan. Da 100 manatı nəyin soruşsun ki? Özündə saxlamayıb ki soruşsun. O ki Allah üçün xərcləmsən, saxlamamsan da özündə. Demirsən, mən saxlamağa qorxuram. Gələ Allah, ya Rəbbəl aləm, buyur, sən saxla. Mən narahatam, bunu saxlaya biləcəm, bilməyəcəm. Şeytan məni aldadar, harama xərcləyərəm. Şeytan məni aldadar, bihudə şeylərə xərcləyərəm. Verirəm sənə, qoy qalsın səndə. Ən gözəl əmanətçi Allahdır. Ən gözəl əmanətçi Allahdır. Qoyursan pulu, verirsən Allah'a pulu, saxla. Qaytaranda da 10 əvəz qaytarır, 700 əvəz qaytarır. İndi bəndə var, Allahla bu alqı satqıya girmək istəmir. Məsələn, banka parır, pul qoyur, indi onun şəraiti var. İndi harada qoymaq olar, hansı banka, onunla işim yoxdur, şəriət mövzusudur. Pulun qoyur ki, artsın. Bir dənə də yer var da, onu verirsən Allah'a, Allah artır. Tardı getdi. Allah artırır, hesab kitab da eləmir, gətirir sabah sənə qiyamətdə deyib, sənə çatmalıydı, buyur. Əmanət vermişdin də mənə, əmanəti götür. Baxın, bir insan bir manatın verir Allaha, Allah onu saxlayır, qaytarır özünə, deyir götür. Və o bir manatın hesab kitabı yoxdur. İndi insan gələ canını ver Allaha, bütün ömrün ver Allaha. Da Allah qiyamət günü bundan hesab kitab edəcək. Ne hesab kitabı etsin ki? Evden çıxanda sənə xatir çıxıram. Eve gedəndə Allah sənə xatir yerəm. Yemeği yiyir Allah sənə xatir yerəm. Sağa baxır Allah sənə xatir. Heç nə yoxdur da bunun həyatında Allahdan başqa bir şey yoxdur. Bir insan ki ömrün, canın, vücudun tam mənada Allaha verir. Da tam mənada ki Allaha verdi nə hesab kitabı? Onu da hesab kitabı olmayacaq. Tam mənada vücudumuzu verir Allaha. Onu da hesab kitabı yoktu. Üçüncü mesele budur. Elə ki geldin, əyləşdin süfrəyə. Süfrədən istedin çörək götürəsən, yiyəsən, yemək götürüb yiyəsən, diyandın. Mən zəkərə ismallah alət ta'am. Dedim, bismillahirrahmanirrahim. Allah sənə xatir yiyirəm ha. Doğrudan da Allah xatir yiyirsən ha. Allah sənə xatir yiyirəm. O yediğin yeməkdən qiyamət sorğusal yoktu, narahat olun. Elbette halal olmağı indi öz yerinde. Daha qiyamət günü səndən o sorğu sual eləməyəcəklər ki, bu nə idi, nə yedin, nə qədər yedin, yox. Amma bismillahsız yiyilən bir loxma çörəyində hesab kitabı olacaq, soruşacaqlar. Allahın adını çəkə insan yiyə. Bu da üç. Dördüncü məsələ budur. Bir insan ki, ehtiyacı var bir paltara, gedir onu alır. Ehtiyacım var, giyinməliyəm, alıram onu. O ehtiyac üçün alınan paltarın da qiyamət günü narahat olunan hesab kitabı yoxdur. Bir var israf edir, bir dəfə giyindiyi paltarı öldür deyir giymərəm ikinci dəfə, gedir ikincini alır, o ikincinin hesab kitabı var. Bir də var yox, indi öz ehtiyacı da alıb giyinir, daha onun hesab kitabı yoxdur narahat olunan. Bu da bir məsələ. Beşinci məsələ də budur, bir insan evə ehtiyacı var. Pul yığıb, ev alıb, evin tikib, onun içində yaşayır da qiyamət günü narahat olmasın. O evə görə ona sorğu sual eləməzlər. Hə, indi ikincisini tikdi, onun hesab kitabı var. Ehtiyacından artıq tikdi, hesab kitabı var. Demirəm, pis insandır. Eybi yoxdur, 4 dənə ev var, 5 dənə ev var, özü bilər. Amma bir dənəni çıx, ehtiyacdan o tərəfəni götür, onların hamısının hesab kitabı var daşına qədər. O daş, qum, su, hamısını soruşacaqlar, hardan qazandın, necə tikdün, kimə verdin, tikəndə filan kəsin haqqını verdin, zay elədin, aldatdın, neynədin. Bunların hamısının hesab kitabı var. Bütün
qum dənəsini yiyəcən ki, orada sərf olunur bunun hesab kitabı var. Haqsızlıq elədin pulu verəndə yoxsa yox. İstifadə elədin gördün mülayim insandır, biraz hələ deyim, az verim de ona, olsa danışan deyil. Ona namaz qılandı da inşallah keçir. Namaz qılandı çox ver de. Nə olar biraz mən çox versən? Hələ gəlin namaz qılandan mən alın. Bu yazıq da işləməlidir yoxsa yox. Bu qazanmalıdır yoxsa yox. Bu namaz qılan da ölsün acından daha mənim işim görsün bütün günü. Onu nəsə verməliyəm yoxsa yox. O cür nə olmalıdır insan. Və ev üçün, dikilən ev üçün daha narahat olun. Hesab, kitab yoxdur arxan olun. Bunlar hesab, kitab olunmayan mövzulardır.